Ermənistan rəhbərləri kim olub? 20 il quldurlar, Kaçaryan, Sarkisyan xunta rejimi, 2 il yarım da indi kim olub? Erməni xalqı özü bilir. Qatar getdi. Amma hələ də gec deyil. Hələ də gec deyil. Hələ o qatara minə bilərsiniz. Əgər bizim icazəmiz olsa, əgər bizim şərtlərimiz təmin olunsa, bundan sonra belə olacaq. Ancaq belə olacaq. 7 şərt qoyan Paşinyan görəsən indi hansı şərt qoya bilər və kimə şərt qoya bilər? Hanı o 7 şərt? Getdi işinə. Azərbaycan qondarma Dağlı Qarabağla danışıqlar aparmalıdır. Hanı o şərt? Cəhənnəmə getdi. Dağlı Qarabağ Ermənistandır və nöqtə böyük belə necə deyirlər, həvəslə bir qəhrəman kimi Xankəndidə bunu bəyan etdi və hamı da ona əl çalırdı. Nə oldu? Qarabağ Ermənistandır, gəlsin desin bunu. Qarabağ Azərbaycandır. Və ona o əl çalanlar, o kriminal rejimin nümayəndələri indi ya məhv olublar, ya fərarili yerirlər. Özləri etiraf edirlər ki, 10 mindən çox fərari var. Deyirdi ki, Şuşada bizim tarixi, qədim, bizim ürəyimiz olan, canımız olan Şuşada bunlar qondarma Dağlı Qarabağın parlamentini inşa edəcəklər. Nə oldu o parlament? Vurduq, dağıtdıq, məhv etdik. Cıdır düzündə, sərxoş vəziyyətdə, rəqs edəndə fikirləşəydi, axırı nə olacaq? Dərsini verdik. Öz bayrağımızı ucaltdıq Şuşada və bütün başqa şəhər və rayonlarımızda. Hər kəs gücümüzü gördü, hər kəs qüdrətimizi gördü, iradəmizi gördü və bu dəmir yumruq onların belini qırdı, onların başını əzdi. Bu birlik yumruğudur, bu güc yumruğudur. Və bundan sonra Azərbaycan yalnız inkişaf tərəqqi yolu ilə gedəcək. Bundan sonra da biz ordu quruculuğu işində əməli praktiki addımlar atacağıq, ordumuzu daha da gücləndirəcəyik. Bütün göstərişlər verildi. İradəmiz də var, təcrübəmiz də var. Əvəz olunmaz təcrübə. İndi bütün ölkələr bu vətən müharibəsini, təcrübəsini öyrənirlər. Vəsaitimiz də var, xalq iqtidar birliyimiz də var və biz göstərmişik ki, böyük xalqıq, qürurlu xalqıq, düşməni yerə vurduq, düşmənin belini qırdıq, məhv etdik. Bu tarixi qələbədir. Bu qələbə əbədi Azərbaycan tarixində qalacaq, şanlı qələbə kimi.